Bu gün Azərbaycanın milli qəhrəmanı şəhid general-mayor Polad Həşimovun doğum günüdür. Polad Həşimovun 51 yaşı tamam olur. Polad Həşimov 1975-ci ilin 2 yanvarında Qəbələ rayonunun Vəndam kəndində anadan olub. Sonra isə o ailəsi ilə birlikdə Sumqayıt şəhərinə köçüb. Polad Həşimov Heydər Əliyev adına Ali Hərbi məktəbi bitirib. General-mayor Polad Həşimov 2020-ci il iyulun 14-də Tovuz istiqamətində Ermənistan silahlı qüvvələrinin təcavüzkar hücumunun dəf edilməsi zamanı qəhrəmancasına şəhid olub. İyulun 14-də general-mayor Polad Həşimovun nəşi əvvəlcə doğulduğu Qəbələ rayonunun Vəndam qəsəbəsinə, sonra isə yaşadığı Sumqayıt şəhərinə gətirilib. General iyulun 15-də 2-ci Fəxri Xiyabanda dəfn olunub. 2020-ci il dekabrın 9-da Prezident İlham Əliyevin sərəncamı ilə Polad Həşimova Azərbaycanın milli qəhrəman adı verilib. 2020-ci ildə Qəbələ şəhərində Şəhidlər Xiyabanının yerləşdiyi küçəyə Polad Həşimovun adı verilib. Bakı şəhərinin küçələrindən biri də Azərbaycanın milli qəhrəmanının adını daşıyır. Generalın adı Türkiyədə də əbədiləşdirilib. Qardaş ölkənin Osman Qazi rayonunun Dəmirtaş bölgəsində Polad Həşimovun adının verildiyi yeni park salınıb. Polad Həşimovun 2 oğul və 1 qız övladı yadigar qalıb. Allah rəhmət eləsin. Gündəlik hadisələrdən xəbərdar olmaq üçün bizi izləyin. Söz altında yox, göz altıda qalan.